Azər müəllimi yolunda daha bir müəllim şəhid oldu. Nə danışdığını bilirsən Təbriz? Murad vətən uğrunda şəhid oldu. Azər müəllim də vətən uğrunda göstərdiyi fəaliyyətlərə görə həbs olunub. Vətən, vətən, vətən. Nə qədər adam itirəcək vətənə görə? Ağlını başına yığ Təbriz. Nə danışdığını bilirsən sən? Muradın da Azər müəllimin də intiqamını alacaq. Dözə bilmirəm Murad, başa düşürsən? Dözə bilmirəm. Göz görə görə, xalqın ruhsal. Şurur edilməsinə dözə bilmirəm. Başdan bir sən nə xəbərlər gəlir? Deyirlər ordu xalqın üzərinə topla, tankla yerməyə hazırlaşır. Ola bilməz. O qədərinə cürət etməzlər. Niyə eləmirlər? Lap yaxşı deyilənlər. Onlar qansız cəllatlar. Bir tərəfdən Qərb Azərbaycanlı qardaşlarımızın deportasiyası, digər tərəfdən Qarabağ uğrunda gedən döyüşlər kifayət edir ki, liderlərimizin başını qatsınlar. Xalqımız da illərdir içində yığdığı üsyanı qoymaqlar. Əli yalın cəmaatı qıracaqlar deyirsən? Yox. Mən buna inana bilmərəm. Niyə inanmıyorsan ki? Məyər 1918-də, 20-də, 37-də edilənləri unutmuşsan? Yox, unutmamışam. Amma mən nədənsə məsələlərə sənin kimi yanaşa bilmirəm. 1920-dən bəri azad ola bilməməyimizin də əsas səbəbi elə budur, ha? Necə yəni? Anlamadım. Murad məni, sözümdən incimiyim. Amma bir gerçək var ki, neçə illərdir milli istiqlaliyyətimizi qazana bilməməyimizin əsas səbəbi milli dava uğrunda canından keçən insanlarla müqayisədə digərlərinin, özəlliklə güc sahiblərinin müxtəlif bəhanələrlə bu işdən boyun qaçırmasıdır. Zaman zaman vətən, millət uğrunda çalışan, çarpışan elm, sənət adamlarımızı, ziyalılarımızı xalqımızın böyük əksəriyyəti tək oldu. Düşmən də bizi qafil oldu. Şəxsi maraqlarımıza o qədər dəyər verdik ki, bizi biz edən dəyərlərdən uzaqlaşdıq. Ya bizim millət olaraq ən mühüm bədbəxtliyimiz oldu. Narahat olmayın, Murad müəllim. Sizin kimi, mənim kimi, vətənini, millətini sevən elm, sənət adamları, ziyalılarımız nə qədər çox olarsa, vətənimizin istiqbalı uğurlu cəhəti o qədər yaxın. Əziz müəllim yoldaşlarım, bilmənizi istəyirəm ki, burada vəziyyət yaxşıdır. Sizdən tələbim oyaq olun. Ermənilər hər yanda ciddi təbliğat aparırlar. Ölkədəki qarşılıqdan istifadə edib, bizim üçün çox dəhşətli nəticələr verən işlər görəcəklər. İllərlə Sovet rəhbərliyinin qayğısı altında gücləndilər. İndi çox ciddi fəaliyyətə keçiblər. Çox diqqətli olmalısınız. Kiçik kəndlərdən tutmuş böyük şəhərlərə qədər hər yerdə onların yetişdirdiyi və ya pul var dövlət üçün onlara satılan adamlar var. Onlar sizi və fəaliyyətinizi izləyəcək. Şübhələndiyiniz hər hansı vəziyyət olarsa, sizə dediyim adamlarla əlaqə saxlayın. Çalışın bu işləri xəsarət almadan həyata keçirəsiniz. Çünki vətənimizin sizlərə ehtiyacı var.
обязательно. Ситуация во всей империи плохая. Твоя задача следить за населением в районе. Если кто-то хочет предпринять какие-либо действия против нас, ты немедленно сообщишь мне. Не волнуйся, ты будешь вознагражден за услуги. Onun bizə dediyi adamlar da bu ölkənin gələcəyi üçün sevərək canlarını kesməyə hazırdırlar. Bəs onlarla Azərməni bağlayan nədir? Ancaq milli fəaliyyət? Məncə xeyir. Azər müəllim bəzi həqiqətləri bizə demək. Hansı həqiqətdir? Mən də bilmirəm. Ancaq düşünürəm ki, Azər müəllim bu həqiqətləri bizə deməməklə bizi qorumağa çalışır. Bəs o adamlarla necə görüşəcək? Azər müəllim bizə xüsusi şifrələrlə yazılmış məktub göndərəcək. Biz o məktubdakı şifrələri çözərək həmin insanlarla əlaqə yarada bilərik. Гараев. Что? Что скажешь? Если эти учителя устали от своей жизни, мы с радостью отправим их учителю Мураду. Силовичный зал, друзья. Dedim axı, Azər müəllimdən xəbər gözləyirəm. Birdən xəbər gəlməsə və dediyi adamlar bizə kömək etməsə, bir tapanca ilə bu işi həlletmək olmaz. Bilmirəm, amma bir yol tapmalıyım. Əgər Azər müəllimi həbsdən xilas edə bilməsək, onda bizim sonumuz da yaxşı olmayacaq. Bəs deyirdin, şəhid olmağa hazırıq. Fəaliyyətimizə görə deyirəm, Təbriz. Əgər bizə nəsib olsa, bizim işimizi kim davam etdirəcək? Başa düşürəm, Babək. Sadəcə demək istəyirəm ki, hər ehtimalı dəyərləndirməli. Nə olur? Heç nə. Olmaya fikrin yeni Azər müəllimin yanındadır. Onu düşünürəm. Həbs olunmağı yadındadır. Necə məğrurluqla qarşıladı hər işi. Azər müəllim düşmənə heç vaxt təslim olmadı və bundan sonra da təslim olmayacaq. Çalaşıq, çal. Millətimin havasını ruhani döndərməsin. Çal.
Vermeden yol ayrılmış görmeden gidiyorum. İşte gidiyorum bir şey demeden, arkamı dönmeden, şikayet etmeden, hiçbir şey almadan, bir şey vermeden, yol ayrılmış görmeden gidiyorum. Var ne pişmanlık kalbimde, yürüyorum sanki senin yanında, sesin uzaklaşır her bir adımda, ayak izin kalmadan gidiyorum. Azər müəllim dediyi adamlarla görüşmə zamanı gəldi. Qoy onlar bizə Muradın qatillərini tapmaqda kömək etsinlər. Dəlisən? Şeyx kimi adam bizi aldadar heç? Nə bilim valla. O şeyx deyilən adamdan digərlərindən nəsə gözüm su içmədi. Təbiidir. Sən ömründə heç gizli təşkilatla əlaqa qurmusan? Yox. Nə gizli təşkilat? Sən hələ Azər müəllimin hansı gizli təşkilatın üzv olduğunu bilmirsən? O doğrudur ki,
Biz tezliyle azad olacağız. Hee, Azər. Çox qısa zamanda Azərbaycan müstəqil olacaq. Ancaq qadalı günlərimiz hələ bitməyib. Bundan sonra millətimiz çox diqqətli olmalıdır. Tanrı ədaləti üçün savaşdığını əsla unutmamalıdır. Şah şahdır şeyh. Şah şahdır. Göy Tanrı da şahdır. Xətayım, xəttarım. Haq sirrinə səttarım. Həkimlərin dərmanı təbiblərə əttar. Xətayım, bir halam. Əlif üstündə balam. Sufiyəm təriqətdə, həqiqətdə abdalam. Allah, Allah deyin qazilər, qazilər deyin, şah mənəm. Qarşı gəlib səcdə qılan qazilər deyin, şah mənəm. Uçmaqda tuti quşuyam, ağır ləşkər ərbaşıyam. Mən sufilər yoldaşıyam, qazilər deyin, şah mənəm. Artıq sən də sir sahibisən. Bundan sonra ölsən də, qalsan da, bil ki, yalnız şah eşqinə, göy tanrı eşqinə savaşacaqsan. İşimiz var. Bu adam xeyli müddətdir bizi izləyir. Görmədin şeyx nə dedi? Dedim ki, Qarayev soyadlı satqın bizi Moskvaya xəbər verir. Oradakı ermənilər də artıq izimizə düşüblər. İndi nə edəcək? Nə lazımdırsa onu edəcəyik. Bu adam Murad müəllimin də qatillərindən biridir. O zaman nə dayanmışız? Girəlik. Həqiqət ateşində yanan könül şahı sevər. Durmaz qanımda hücrələr şaha gedər. Sözə çevrildi inanc, səmaya sığındı. At silahını yerə, şərəfsiz satqın. Baban kimi sen de satkınsan. Ölmedi hiç. Ya ezil ya bizden ol gururla. Ölmeyi seç. Yok dönmedik. Dönmedi her zulmü açtık. Özünden pas geçen her mürit kızıl açtı. Gözlerin yorgun. Derin seyre dalır. Yansıması var her bölge. Murad müəllimin katilini tapaq sonra Azər müəllimi xilas edək. Şərəfsiz Qarayev öz rəhbərini satdı. Tarixdə hər zaman belə olub. Namusu qeyrəti olmayan şərəfsizlər dar məqama düşdükləri zaman it kimi xidmət etdikləri rəhbərlərini də satırlar. Qoyun da onlar düşünsün. Arxamızda müqəddəs ocağın və tuz təşkilatının gücü olduğu müddətdə onlara rahat nəfəs aldırmayacaq. Yaraşır. Хорошо, что вы сообщили мне своевременно. Или турки могли бы найти меня и убить. Я не вернусь в Москву, пока все не исправят. В Тегеране все хорошо. Когда я приехал, я встретился с нашими друзьями. Я очень рад, что руководство Тегерана нас тоже поддерживает. Не волнуйся, я разберусь с этой организацией. Все для Великой Армении.
как и в прошлом, Москва и Тегеран помогают нам в достижении наших целей. Господин Щенков и другие также поклялись поддержать нас. Даже после распада СССР мы сделаем все возможное для новой империи. Спасибо большое. Пока церковь защищает нас, мы не будем побеждены. Arkasındaki adamın izini tapmışam. Ne güzel. Ona değil. Geçen defa Azer müəllimin əşyalarını yığıb bir yerə toplayanda bunu tapdım. Ölümündən öncə Azer müəllimin şeyhə yazdığı məktub. Şeyh? Hansı şeyh? Yoxsa o? Xahiş edirəm, məni başa düşün. Mən buna məcburam. Özümü qurban etməliyəm. Çünki təşkilatımızın gələcək taliyi bəlkə də bundan asılıdır. Əgər məndən şübhələni bilərsə, əgər təşkilatımız haqqında nəyisə duymalı bularsa, o zaman başqa yol yoxdur. Mən hər şeyə hazıram. Bu təşkilatı düşməndən qorumaq üçün özümdən, ailəmdən belə vaz keçməyə də. Oğlum Oğuz və şagirdim Çingiz sizə əmanət. Çingiz ən güvəndiyim, ən çox sevdiyim şagirdimdir. İstəyirəm yolumuzu davam etdirənlərdən biri olsun. Həm gələcəkdə Oğuz'a yaxın ola biləcək, ona yol göstərəcək bir adam lazım olacaq. Qoy Çingiz necə lazımsa elə də yetişsin. Yetim uşaqdır. Biz ona sahib çıxmazsaq gələcəyə naməlumdur. Məni anlayacağınızı ümid edirəm. Tanrı sizə yar olsun, şeyxim. Tanrı millətimizi qorusun. Hər zaman düşünmüşəm. Azər müəllim kimi tədbirli bir insan necə oldu ki, düşmənə təslim oldu? Demək, hər şey bizi, təşkilatımızı qorumaq üçünmüş. Azər müəllim biz düşündüyümüzdən də böyük adamdır. Nəsli məktəb niyə göndərilməyib? Görünür, buna vaxtı çatmıyor. Gedirik. Baqramyanı və onun arxasındakı şərəfsizi öldürməyə gedirik. Ulu Tanrı köməyimiz olsun. Azər müəllimin qatilini əlbət tapacaq. İnşallah.
vaxtdır ki bir məsələ haqqında düşünürəm. Nə deyirəm? Siz də atamın şagirdi olmuşsunuz. Azər müəllim mənə digərlərindən daha yaxın idi. Mən bilmirəm niyə, amma mənə çox güvənirdi. Об этом учителе. Так много всего. Господин Щенков лично сообщил мне. Послушай, мы можем многое получить, если возьмем этого турка. И организация, и господин Щенков награждают нас. Синджис, пробах. Al bu kitabı, bacardığın qədər uzağa qaç. Niyə müəllim? Sonra başa salaram. İndi belə lazımdır. Baş üstə müəllim. Aferin. Bax indi əsl türk oğlu türk kimi davrandın. Qalx, övladım, qalx. Nə olur olsun, türk diz çökməməlidir. Artıq sən də bizdən birisən.
mənlə fəxr edə bilərsən. Bütün düşmənlərimi öldürdüm, intiqamını aldım. Budur, gəlini də gətirmişəm, səndən xeyir dua alsın. Oğlunuzu tanıyandan sonra sizi də onun vasitəsilə tanımaq şansım oldu. Nə mutlu mənə ki, sizin kimi böyük insanın evladı mənim ömür gün yoldaşım oldu. Ata, narahat olma. Gec tez Qarabağ başda olmaqla bütün türkəllər azad olacaq. Doğu Türkistan, Güney Azərbaycan, Türkmən eli, Kırım və sərə türkəllərini xilas edəcəyik. Və vaxtı ilə sənin xəyalın olan Turan dövləti olacaq. Nə mutlu türkəm deyənə. Gözlerime can göründü.